Hər vaxtınız xeyir olsun. Şifrəli əməllər birinci hissəsinin izahına baxırıq. Burada toplama və çıxma ilə bağlı tapşırıq nümunələri qeyd olunub. Hər birinə aid konkret sual nümunələri üzərində baxacağıq. Şifrəli əməllərdə adi bildiyimiz alt-alta toplama və alt-alta çıxma formasında olur. Burada sadəcə bilməli olduğumuz nədir? Adi şifrələrdə olduğu kimi burada da şifrəli əməllərdə də hər bir hərfin müəyyən bir şifrəsi olmuş olur. Məsələn, B-nin şifrəsi 2-dirsə, artıq R-in şifrəsi gəlib 2 ola bilmir və s. Yəni bu formada. Və bu zaman yəni bu sualları verəndə bizə şərt olaraq qeyd edir ki, hər bir hərf fərqli rəqəmlərlə ifadə edir. Yəni bu şərt mütləq şəkildə sualın şərtində qeyd olunur. Şifrəli əməllərdə hesablayarkən, yəni toplama və çıxma əməllərində bilməli olduğumuz bəzi məqamlar var. Bunlar nədən ibarətdir? Əsas çıxmada diqqətli olmalı olduğumuz məqam, məsəl üçün 2-dən 9 çıxır. Bu hal mümkün ola bilmədiyi üçün özündən əvvəlkindən bir onluq alır. Yəni burada çətinlik ondan ibarətdir ki, yəni bu məqamları unutmaq olmaz. Birindən digərinə keçid zamanı bunu mütləq şəkildə nəzərə almaq lazımdır və bu sualları işləyəndə bəzi sual nümunələri var ki, onlara rəqəm verməklə də cavabı tapmaq mümkün olur. İndi hər birinə aid baxacağıq. İlk öncə qeyd edim ki, hansı bilməli olduğumuz məqamlar var. İstənilən bir ədəddən onun tərsini çıxanda, 2 rəqəmli bir ədəddən onun tərsini çıxanda nəticə həmişə 9-a bölünən bir ədəd olur. Yəni buradakıların rəqəmləri cəmi 9-a bərabər olmuş olur. Tutaq ki, alına bilər 27, tutaq ki, alınar 36. Heç vaxt 2 rəqəmli ədəddən onun tərsini çıxanda nəticə məsəl üçün 34 ola bilməz, 35 ola bilməz, 28 ola bilməz. Yəni 9-a bölünən ədədlər olmalıdır. 9-un misilləri olmalıdır. Əslində biraz daha aydınlaşdırsaq bunu, bu niyə belə olur? Niyə 9-a bölünən olur? Qeyd eləyək. AB ədədinin mərtəbələrə ayrılışı 10-a plus B şəklindədir. B ədədinin mərtəbələrə ayrılışı isə 10B plus A formasındadır. İndi birinci ifadədən ikinci ifadəni çıxsaq, nəticə bizə verəcək, çıxaq 10B üstəgələk A. Çıxsaq, nəticə bizə 9A çıx 9B vermiş olur. Yəni bu da deməkdir 9 vur A çıx B. Onda belə çıxır ki, AB çıx BA ədədinin nəticəsi 9-un A çıx B mislini verir bizə. Məsəl üçün, birinin üzərində yoxlayaq. 75-dən 57 çıxırıq. Nəticə bizə verməlidir 18. 7-dən 5 çıxırıq 2 və vururuq 9-a, həqiqətən də 18 olmuş olur. Birinci məqam budur ki, istənilən 2 rəqəmli ədəddən tərsini çıxanda alınan ədədin rəqəmləri cəmi 9-a bərabər olur və o 9-un A çıx B misli olmuş olur. Digər bir nədir? ABC ədədindən CBA ədədini çıxanda alınan ədəddə, məsəl üçün, belə deyək ki, MNK olsun. Burada həmişə ortada duran ədəd 9 olur. Kənarların cəmi 9 olur bir də. M ilə K-nın cəmi 9 olur. Konkret sual üzərində də yoxlamaq olar bunu. Məsələn, 342 çıxacaq 200, məsəl üçün belə deyək də, böyük götürək biraz. 634 çıxaq 436. Məsələn, belə bir ifadə. Bir-birinin tərsindən yazılmış formasıdır. 4-dən 6 çıxa bilmirəm, bir onluq alıram. 14-dən 6 çıxanda 8. Burada 3 birini ötürmüşdü. Buradan bir onluq almışdı, olur 12. 12-dən 3 çıxanda 9, 5-dən də 4 çıxanda 1. Həqiqətən də baxırıq ki, orta 9-dur, kənarların cəmi 9-dur. Yəni, bilməli olduğumuz əsas məqam bu ikisidir və toplamada yadda qalma məqamını unutmuruq, çıxmada da özündən əvvəlkindən bir onluq ala bilmə məqamını unutmuruq. Adi alt-alta çıxma hansı formadadırsa, o formada işləyəcəyik. İndi başlayaq, məsəl üçün, konkret sual nümunələri üzərində baxmağa. Baxırıq ki,
Birinci suala baxaq məsələn. 6-dan çıxmada və toplamada bilirik ki, birinci sağ tərəfdən başlayırıq. Sağdan sola doğru gedirik. İndi baxaq. Sağ tərəfdən başlayırıq. 6-dan 1 çıxır, nəticə verir bizə 5. B-nin yerinə 5 yazdıq. Artıq B-nin yerinə 5 yazandan sonra harda B görürəmsə, gətirib yerinə 5 yaza bilərəm. Bu üstünə baxıram. 5-dən 2 çıxıb nəticə olub C. Yəni 3, 8-dən də A çıxıb nəticə A olub. 8-dən nə çıxsam elə özünə bərabər olar 4. 8-dən 4 çıxsam 4 olur. Deməli A-nın qiyməti 4, B-nin qiyməti oldu 5, hasil də bizə verdi 20. Məsələn, sonra baxaq 5-ci suala. 5-ci sualda baxıram ki, K-dan 9 çıxıb, L alıb, 5-dən L çıxıb. Axırdan baxıram. Yəni bu şərti ödəyən bir neçə dənə rəqəm ola bilər əslində. Sonra baxıram bura. 5-dən L çıxıb, L alıb. 8-dən 3 çıxıb 4 yazıb. 8-dən 3 çıxıb 4 yazıbsa, bu 8 özündən bir vahid ötürüb bura. 8 özündən bir vahid bu 5-ə kömək ötürübsə, bu ya olub 15, ya da olub 14. Niyə? Çünki ola bilər ki, 5 də bura bir kömək ötürsün. Zaten də ötürüb. Çünki hansı bir ədəddən 9 çıxsam, çıxa bilərəm ki, bizim əlimizdə olan istənilən rəqəm 9-dan balacadır. Ən böyük rəqəmimiz 9-dur deyə. Yəni o K maksimum 9 ola bilər. Onda da L gəlir 0 olur və bu şərti ödəmir. Məsəl üçün, baxın, K-nı uzağı 9 götürsəm, 9-dan 9 0, L 0 olsa 5 çıx 0, 0 vermir axı bizə. Ona görə K 9 ola bilmir deyə 9-dan balacadır. Özü də buradan bir onluq neyniyir? Götürür. Bu buradakı qalır əslində 4. 4-dən də L çıxıb L ala bilmirəm. Bu axı buradan məsəl üçün bir onluq götürüb o olur əslində 14. 14-dən L çıxıb L almışamsa, L nəyə bərabər olur? 7-yə. Deməli L 7-dirsə, artıq buradan K-nı da avtomatik tapa bilirik. Tərsindən K-dan 9 çıxıb 7 almışam. Yəni bu bir götürüb, onda neçə olmuş olur? 6-dır ki, 16-dan 9 çıxsam 7 alıram. Deməli K 6 olur, L isə 7 olur. Bunların da hasili bizə verir 42. Daha sonra baxaq məsələn 6-cı suala. Yenə eyni tipdə sual nümunəsidir. K-dan 9 çıxıb M alıb, 5-dən L çıxıb 6 alıb. Yenə də baxıram ki, K 9-dan hər halda balaca olacaq. Çünki M 0 ola bilmir. Uzağı K 9 olsa, M 0 olar, başlığa da M-in 0 olması ehtimalı yoxdur. Ona görə belə çıxır ki, K 9-dan balacadır və buradan bir onluq götürməlidir. O oradan bir onluq götürəndə bu 5 də azalıb 4 olur əslində. 4-dən L çıxıb 6 ala bilmirəm deyə bu buradan da onluq alır. Oradan onluq alanda olur 14. 14-dən L çıxıb 6 almışamsa, L olur 8. L-in qiymətinə yazıram 8. Elə 8 yazandan sonra bu 6 əslində nə oldu? Özündən bir onluq ötürdü, 5-ə düşdü. 5-dən də M çıxıb 1 almışamsa, M olur neçə? 4. M-in yerinə 4 yazandan sonra avtomatik K-nın qiymətini də tapmış oluruq. 9-un üstünə 4 gələndə tərsinə qaysaq 13 eləyir. K-nın qiyməti də olur 3. Bu formada artıq K elemi tapdım. K-nın yerinə 3, L-in yerinə 8, M-in yerinə də 4. Bunları toplayanda nəticə bizə verir 15. Daha sonra baxa bilərik 8-ə. 8-ci sualda baxıram ki, M-dən K çıxıb 9 yazıb, K-dan M çıxıb 0 yazır, M-dən 5 çıxır və nəticədə 1 yazır. Bizdən K minus M fərqini soruşur. Burada M-in ala biləcəyimi, buradan baxanda, sondan başlayanda nəsə tutmaq olmur. Əslində bu orta sətirdən görmək olur. Sadəcə olaraq bir də belə baxaq ki, M-dən 5 çıxıb 1 almışamsa, ola bilər ki, bu bura nəsə ötürsün. Məsəl üçün belə deyək də, 6-dan 5 çıxıb 1 ala bilər. Və yaxud da ki, bu ədəd 7 ola bilər ki, 7-dən sağ tərəfə 1-in ötürər 6-ya düşər M. 6-dan da 5 çıxanda 1 qalar. Bu baxımdan deyirik ki, ya 6-dır, ya da nədir? 7-dir. İndi əgər biz onun 6 qiymətini yoxlamış olsaq, M-in yerinə 6 yazmış olsaq, bu gəlib bizdə görək düzgün alınacaqmı? M-i 6 yazsam,
K-yə nə düşməlidir? 7. Olar. K 7 yazdım. K-yə 7 yazıb. M-ə 6 yazandan sonra tamamilə düzgün olmuş olur. Buradan bir onluq alır. Olur 16. 7 çıxır 9. 6-dan 6 çıxır 0. 6-dan da 5 çıxır 1. Onda K çıx M 7 çıx 6 1-ə bərabər olmuş oldu. İndi digər dediyimiz halı yoxlayaq. Orada görəcəyik ki, artıq alınmır. Niyəsini də göstərəcəm. Bura yazdıq indi 7. M-in yerinə 7 yazandan sonra 7-dən nə çıxım ki? 9 olsun 8. K-nın yerinə 8 yazandan sonra M-ə də yazıram 7. 7-dən 8 çıxdım. 8-dən 7 çıxdım. 1 ötürmüşdü. 7 çıx 7 0. 7-dən 5 çıxanda axı 2 olmalıydı. Bu deməkdir ki, buradan M-dən bu biri K-yə ötürmə yoxdur. Buradan bura heç bir ötürməyə ehtiyac yoxdur. Onda belə çıxır ki, mən K-dan M çıxıb 0 almışamsa, K M-ə bərabər ola bilmədiyinə görə belə çıxır ki, K M-dən bir vahid böyükdür, özündən bir vahid sağa ötürüb və K əslində azalıb K çıx 1 olub. K çıx 1-dən də M çıxıb nəticəni 0 almışam. Onda buradan da alıram ki, K çıx M fərqi 1-ə bərabər olmuş olur. Yəni rəqəm qoymadan da bunu bu formada isbat etmək olur. Ona görə də K çıx M fərqi 1 olmuş olur. Həm də əslində bunun başqa yolunu da göstərmək olar. Gəlin başqa yolunu da göstərim. Başqa yol da nədir? Bu formada baxanda KM çıx MK fərqi. Biz demişdik axı bayaq AB çıx BA fərqi. Bizə nə verirdi? 9-un misilləri. Məsəl üçün 9x deyək. 9-un hansı misli özdə? 9-un A çıx B mislini verirdi bizə. Bura baxın, KM ilə MK bir-birinin tərsidir. Məsəl üçün 24, 42. Yəni bu formada. İndi KM MK-nın fərqi bizə 9 veribsə, onda belə çıxır ki, 9 vur K çıx M fərqi bizə 9 verib. Onda K çıx M fərqi də nədir? 1-dir. Yəni neçə cür suala yanaşsaq da, hər halda K çıx M fərqini 1 almış oluruq. Belə. Sonra məsələn baxaq 9-a. 9-cu sualda nədir? Görürəm ki, rəqəmlər azdır, daha çox hərfləri çox veribdi. 6-dan B çıxıb B almışam. Bu nə ola bilər? Bu ya 16 olar ki, 16-dan 8 çıxar 8 alar və yaxud da ki, 6 olar, 6-dan 3 çıxıb 3 alar. İndi hər iki hala da baxaq. Amma bizim aldığımız hal müəyyən bir yerdə ziddiyyət təşkil etmiş olacaq. İndi mən B-yə 3 yazsam, gətirib burada da 3 yazıram. B-yə 3 yazandan sonra A-nın qiyməti nə olmuş olur? Burada özündən ötürmə yoxdur. Belə baxaq. Əsas bu sətrə, sütuna. Və bilirəm ki, 6-dan 1 çıxıb nəsə alır. Ola bilər ki, 6 nəsə ötürsün, qalsın 5, 5-dən 1 çıxsın 4. Buradan heç bir ötürmə yoxdur axı, yəni bu olduğu kimi qalır. B-dən A çıxıb, nəticəni A almışamsa, onda belə çıxır ki, B 2 dənə A-ya bərabərdir. Yəni B nədir? Cüt ədəddir. Biz də dedik ki, B ya 3 olmalıdır, ya da 8 olmalıdır. 3 tək ədəd olmadığına görə B-nin yerinə artıq gəlib mən avtomatik 8 yazmalı oluram. B-nin yerinə 8 yazandan sonra buradakı B oldu 8. Gətirib harda B görsəm yerinə 8 yazıram. Onda bu A nə olmuş olur? Özündən 1 ötürdü bu 6. Qaldı 5. 5-dən 1 çıxanda 4. Buralara da gətirib 4 yazandan sonra 4-dən C çıxıb C almışamsa, onda C də avtomatik 2-yə bərabər olur. Bizdən AB cəmini soruşur. A4, B8. Cəm də bizə verir 12. Doğru cavab olur 12. Y variantı. Bunları da eynidir. Baxın 10-cu sual bayaq dediyim KLM ədədindən MLK ədədini çıxır. Nə olmalıdır? Oradakı ədəd 9 olmalıdır və kənarların cəmi bizə 9 verməlidir. Onda T nə olur? T olur 2. T-nin yerinə 2, R-in də yerinə 9. Toplayırıq, nəticə bizə verir 11. Doğru cavab D olur. Və yaxud da ki, yəni bunun yerinə rəqəm qoymaq da olar. Sonra baxaq məsələn, bunlar sadədir. Baxaq 15-ci suala. 15-ci sualda baxıram ki, 1-dən 3 çıxıb B alıb. 1-dən 3 çıxa bilmir deyə buradan bir onluq alır. Olur 11. 11-dən 3 çıxır, qalır 8. Burada yazıram 8.
4 özündən bir onluq ötürmüşdü də, 3 qalmışdı. 3-dən A çıxıb 8 ala bilmirəm. Deməli, o 6-dan da bir onluq götürür, olur 13. 13-dən A çıxmışam 8 almışamsa, A-nın qiyməti olmuş olur 5. Bizdən də artıq AB cəmini soruşur. 8 ilə 5-i toplayanda nəticə bizə verir 13. Doğru cavab olur 13. C variantı. Baxaq məsələn 16 sadədir, 17-yə baxaq. AB BA, yəni bu da bayaq dediyimizdən. AB-dən BA tərsini çıxanda nəticə nə olmalıdır? 9 rəqəmlərin cəmi 9 olmalıdır və yaxud da ki, alınan ədəd 9-a bölünməlidir. Sonu 5 ilə bitən 9-a bölünən ədəd də 45-dir. C-nin qiyməti olmuş olur 4. Baxaq 18-ə. 18-də yaxın bu formada baxmaq olar suala əslində. Emil çıx LM. Emil çıx LM fərqi bizə nə verir? 9 verir. Onda belə çıxır ki, M çıx L-in fərqi nədir? 1-dir. L-dən 0 çıxıb, yəni bu deməkdir ki, buradan bu tərəfə ötürmə yoxdur. L-dən 0 çıxıb 3 alıbsa, L-in qiyməti nə olmuş olur onda? L-in qiyməti olmuş olur 3. L-in qiyməti oldu 3. L-i 3 yazandan sonra avtomatik M-in də qiymətini tapmaq olur. 30 neçədən? Yox, M 3-dən çıxır 30 neçəsə. Yəni bu da olmuş olur 4. 43-dən 34 çıxanda nəticə bizə verir 9. M-in yerinə nə aldıq? 4 aldıq. Onda avtomatik K-nın qiymətini də tapmış oluruq. Neçə? 9. Çünki 9-dan 4 çıxsan 5 olar. Bizdən K ilə M cəmini soruşur. K 9-dur, L 3-dür, M də 4-dür. Toplasaq bunları, nəticə bizə 16 vermiş olar. Baxırıq 19-cu suala. 19-cu sualda 7-dən Y çıxıb, sorulan baxıram. K alıb, Y-dən K çıxıb, Y alıb, K-dan Y çıxıb, heç nə almayıb. K-dan Y çıxıb 0 alıbsa, ya K Y-ə bərabərdir və biz də bilirik ki, eyni fərqli hərflər eyni rəqəmləri ifadə edə bilməz. Ona görə də belə çıxır ki, K özündən bir vahid ötürüb sağ tərəfə, yəni Y-ə bir onluq ötürüb. Və nəticədə K çıx 1-dən Y çıxıb və nəticə olub 0. Onda belə çıxır ki, K çıx Y fərqi 1-ə bərabər olmuş olur. K çıx Y fərqi 1-dir. Bəs indi K üstəgələ Y fərqi neçə olacaq? Buradan aydın şəkildə görünür ki, Y-dən K çıxıb və nəticəni Y alıb. Y-dən hansı bir ədədi çıxsam Y-in özünü alaram? 0-ı. Amma K 0 ola bilməz axı, çünki başlıqda dayanıbdır. Onu belə çıxır ki, əslində bu Y özündən bir vahid ötürür bura, özü bir vahid azalır və oradan da K çıxanda özünə bərabər olursa, K-nın yaza biləcəyim yeganə qiyməti olur 9. Qiyməti olur 9. K-ya 9 yazandan sonra artıq avtomatik Y-in də qiyməti buradan çıxır. 8. Çünki K çıx Y fərqi 1-ə bərabərdir. Y-in yerinə 8 yazandan sonra bütövlükdə ödənmiş olur. Yəni Y-ə 8 dedik, K-ya da 9 dedik. K oldu 9, Y oldu 8. Toplamı da bizə verir 17. Yəni əsas baxdığımız ipucu dedi ki, nədir? K çıx Y fərqinin 1-ə bərabər olması və eyni zamanda K-nın nə olması? K-nın 9 olması. Çünki Y-dən K çıxıb Y alırsa, məsəl üçün 8-dən 3 çıxıb 8 alır. Yəni 8-dən sən elə bir ədəd çıxmalısan ki, məsəl üçün 0 çıxsan 8 alarsan. Amma 8 əgər bir onluq ötürübsə, 8 sağ tərəfə bir onluq ötürübsə, o öz bir vahid azalmış olur axı. Olur məsələn 7. Sən də 7-dən nə çıxıb 8 ala bilərsən? Ancaq sağ tərəfdən bir onluq alarsan, olar 17. 17-dən də 9 çıxarsan, qalar 8. Yəni bu formada. Çıxmanın da çətinliyi məhz elə buradan ibarətdir ki, o ötürdüyü və özündən əvvəlkindən aldığı onluqları nəzərdən qaçırmamaq lazımdır. Diqqətlə təhlil etmək lazımdır. Məsələn, baxırıq 20-yə. 20-ci sualda baxıram ki, bu hissədə KL çıx LK var. Biz demişik ki, KL çıx LK nədir? Tərs ədədlərinin fərqini çıxanda, yəni tərs ədədlər deyəndə AB-dən B-yanı çıxanda nəticə 9-a bölünən bir ədəd olmalıdır. Amma burada diqqətimizdən qaçırmamalıyıq hansı məqamı? Burada 7-dən 8 çıxıb.
7-dən 8 çıxa bilmirəm axı. Çıxa bilmədiyimə görə bu eldən bir onluq alır, olur 17. 17-dən 8 çıxır və nəticəsi alınır 9. Buranın qiyməti 9-dur. Mən əvvəl normal KL-dən LK çıxanda nəticəni nə alırdım? 9-a bölünən bir ədəd alırdım. Amma bir vahid ötürmüşəm. Yəni bir vahid orada azalma baş verəcək. Normalda bu yəni cavab məsələn 45 idisə, artıq düşüb olacaq neçə? 44 olmuş olacaq. Yəni əslində buradakı 4 yox, nə olacaqdı? 5 olacaqdı. L çıx K fərqi 5 olacaqdı. Onda K çıx L fərqi də bizə nə verir? 4-ü vermiş olur. Yəni cavab olmuş olur normalda burada 44. Əslində bir onluq ötürməsəydi 45 olacaqdı. Bir vahid ötürdüyünə görə orada olur 44. Ona görə də M-in yerinə düşəcək qiymət olur 4. Əslində rəqəm qoyub da hesablamaq olar bunu. Rəqəm qoysaq da yenə də eyni cavabı alacağıq. Məsələn, yazıram mən bura 72. Yoxlayaq görək. 72 yox. Sonu 4-ü verən hansı ədəd ola bilər? Məsələn, olsun neçə? 2 ilə 8. 2 ilə 8. Prosta özündən bir vahid ötürdüyünə görə və buradan bir vahid ötürür axı. Gərək bunu biz 3 yazaq. Çünki buradan bura ötürür. 7-dən 8 çıxa bilmirəm axı. Bu 13 özündən ötürür, 3 özündən ötürür, qalır 2. 2-dən də 8 çıxa bilmədiyimə görə buradan birini götürür. Olur 12. 12-dən 8 çıxır. Nəticə olur 4. Buradakı 8 yox, artıq 7 qalır. 7-dən də 3 çıxanda nəticə bizə verir 4. Yəni hər iki halda M-in qiyməti olmuş olur 4. Sonra baxaq məsələn 22-ci suala. 22-ci sualda görürük ki, birinci bizə verilən nümunəyə baxıram. Deyir B-dən A çıxmışam, nəticə olub 6. 7-dən 4 çıxmışıq, nəticə olub 2. Bu deməkdir ki, onda bu buradan bura bir onluq ötürüb 6 qalıb, 6-dan 4 çıxıb, nəticə olub 2. Əslində onda belə çıxır ki, B çıx A fərqi, yəni özündən əvvəlkindən bir onluq alır. Özündən əvvəlkindən bir onluq alandan sonra fərq olur nə? 6. Burada eyni şeydir, yazıram 6. Bu 4 özündən birini ötürmüşdü, qalmışdı 3. 3-dən 7 çıxıram. Çıxa bilmirəm, özündən əvvəlkindən bir onluq alır. Olur 13. 13-dən 7 çıxanda qalır 6. Bu 7 idi, amma özündən birini ötürdü, qaldı 6. 6-dan 4 çıxanda cavab olur 2. Bəs A çıx B fərqi nə olur? A çıx B fərqi artıq burada heç nə ötürmür. Normal A çıx B fərqi qalır. Amma burada bu 4-ə kömək ötürmüşdü. Çünki biz 4-dən 7 çıxa bilmirik. Buradan bir kömək alır, olur 14. 14-dən 7 çıxıb 7 qalır. Ona belə çıxır ki, A çıx 1 çıx B fərqi bizə normalda 3 verir. Onda A çıx B fərqi əslində 4-dür. Burada A çıx B fərqi heç nəyə, heç yana nəsə kömək ötürmədiyinə görə fərq 4 olmuş olur. Və cavab olur 4266. Sonra baxa bilərik 25-ci suala. 25-ci sualda görürük ki, KLM və LMK. Burada qarışdırmayaq ki, KLM, LMK bir-birinin tərsi deyil. Diqqətli olaq. Ortada biri M-dir, biri L-dir. Yəni ortadakılar eyni ədədlər deyil. Baxırıq ki, indi M-dən K çıxıb və nəticəsini nə alıb? 8 alıb. L-dən M çıxıb 0 alıb, K-dan L çıxıb 1 alıb. L-dən M çıxıb 0 alıbsa, bu o zaman ola bilər ki, bu L özündən bura birini ötürsün, və L M-dən bir vahid nə olsun? Böyük olsun. Onda normal K çıx L fərqi bizə nə verir? Normal 1 verir. Heç bir ötürməsi filanı yoxdur. Çünki L-dən M çıxıb 0 almamızın yeganə yolu odur ki, L M-dən bir vahid böyük olsun və özündən sağ tərəfə bir vahid ötürmüş olsun. İndi KK çıx L-in fərqini soruşur bizdən.
K çıx n fərqini tapmaq lazımdır. Baxırıq ki, K çıx L fərqi biz burada qeyd elədik ki, M-dən K çıxmışam. Amma mən normal M-dən K çıxmırıq da, M çünki K-dan balacadır. Bu bura bir onluq ötürmüşdü axı. O M yox, əslində nə olmuşdu? 10 üstə gələk M olmuşdu. Özündən əvvəlkindən bir onluq alanda nə olur? Bir onluq alanda o 10 vahid artmış olur da. Çünki məsəl üçün demirik ki, 72-dən tutaq ki, məsəl üçün 17 çıxıram. 2-dən 7 çıxa bilmirəm axı. Buradan bir onluq alır. O nə olur əslində? 12 olur. Özündən əvvəlkindən bir onluq alır. Yəni bu M də özündən əvvəlkindən bir onluq alanda olur nə? 10 üstə gələk M. Və buradan da K-nı çıxmışam. Nəticə bizə nə verib? 8 verib. Onu buradan alaram ki, K çıx N fərqi nədir əslində? 2. K çıx N fərqi nədir? 2-dir. Və bizdən də K çıx M soruşur. K çıx M nə verir bizə? 2 verir. K çıx L fərqi nə verir? Bəs bunu da buradan təyin elədik ki, 1-dir. Onda bizim K çıx L-in fərqi 12-yə bərabər olmuş olur. Daha sonra baxaq, məsələn, 28-də minimum ABC cəmini soruşur. Burada baxaq görək A-nın, B-nin, C-nin ala biləcəyi qiymətlər nələrdir? 3-dən A-nı çıxıram və 7 alıram. A-nın ala biləcəyi yeganə qiymət 6-dır. Çünki 13-dən 6 çıxaram, 7 qalır. B-dən C çıxır və nəticəsi B qalır. 7-dən 3 çıxır, 3 qalır. Ona belə çıxır ki, bu B 7-dən bir onluq alır və onu oradan C çıxır, nəticəsini B alır. Nə olur o, bu B-nin mərtəbəsi əslində nə olmuş? B özündən bir vahid ötürdü, 3-ə kömək ötürdü. 7-dən də bir dənə onluq köməyi aldı. Və buradan C çıxdı. Nəticə nəyə bərabər oldu? B-yə bərabər oldu. İndi hər tərəfdən B-lər gedəndə C-nin qiymətini 9 almış oluruq. Ona belə çıxır ki, B-yə nə verməyimdən asılı olmayaraq C-nin ala biləcəyi qiymət 9-dur. C-nin başqa bir qiyməti yoxdur. Onda mən avtomatik A-nın qiymətini 6, C-nin qiymətini isə 9 aldım. Və bəs B hansı qiymətləri ala bilər? Bilirik ki, bunlar 0-dan 9-a qədər rəqəmlər olur da. Artıq mən B-nin yerinə minimal cəm soruşursa, cəmin minimal qiymətini soruşursa, B-nin minimum qiymətini tapmalıyam. B-nin isə minimum qiyməti nədir? 0 yaza bilərəm də. 0 yazanda heç bir problem olmur. Ona görə də B-nin minimal qiyməti olur 0 və ABC cəminin minimum qiyməti olur 15. Bəs bizdən maksimum qiymətini sorursaydı, ona biz gətirib B-nin yerinə maksimum rəqəmimiz 9-dur. Amma 9-u C-yə yazdığımıza görə B-nin yerinə gətirib nə yazmalıydıq? 9-dan kiçik olan, amma ən böyük olan rəqəmi, yəni 8-i yazmalıydıq. Onda bu cəm olacağı da 6, 8, 9. Yəni maksimum ABC cəmi 23 olmuş olardı. Bizdən minimum soruşur, da olur 15. Bu formada. Məsəl üçün, baxa bilərik 29-a. 29-da görürük ki, KLK ədədindən LKL ədədini çıxır və nəticəsi MN R olmuş olur. K çıx N fərqini də bizə verib 5. İndi biz təyin edə bilərik ki, K böyükdür ya L böyükdür. Baxıram ki, əgər burada K-dan L çıxırsa, deməli K L-dən böyükdür. K-dan L çıxır, nəticəsini L alır. Burada isə K-dan L çıxır, nəticəsini M alır. Axı K L-dən böyükdür. Burada niyə olsun? Bu deməkdir ki, bu əslində, bu K özündən sağ tərəfə, yəni elə bir kömək ötürüb. Elə kömək ötürübsə, onda biz yaza bilərik ki, normalda K çıx L fərqi bizə nəyi verir? R verir. Əslində, K çıx L fərqi bizə R verir. R-lə də M-in fərqi nəyə bərabərdir? 1-dir. Yəni K çıx 1 çıx L də əslində nə olmuş olur? M olmuş olur. Onda yəni K çıx L bərabərdir R. R əslində M-dən bir vahid
artıq bir ədəddir. İndi bizdə deyir ki, k çıx n fərqi 5-dir. K çıx n fərqi 5-dirsə və k çıx l də bizdən k çıx l çıx m bərabərdir 1. Bunu bu formada yaza bilərik də. K çıx l bərabərdir m plus 1-i. K çıx l çıx m yaza bilərəm. Onda buradan k çıx n fərqi nəyə bərabər olur? 1 üstəgələk l-ə bərabər olmuş olur. K çıx n fərqi 1 üstəgələk l-dirsə, k çıx n fərqini bizə 5 verib. 1 üstəgələk l 5-dirsə, l də olur 4. Yəni bu, bunun belə deyək də, bir növ riyazi həll yolu. Amma yenə də dediyimiz kimi, hər birində qiymət qoymaqla yazmaq tamamilə mümkündür. L-in qiymətinin 4 olduğunu aldıq. İndi qiymət qoymaqla necə tapa bilərik? Bəs ona baxaq. Qiymət qoymaqla k çıx m 5-dirsə əgər, k-ya nə yazaq? K-ya yazaq 8, m-ə də yazaq 3. K-ya 8, m-ə 3 yazıram. K-ya 8, m-ə 3 yazandan sonra baxıram ki, 8-dən l çıxmışam, nəsə r alınıb. Bu qalsın. L-dən k çıxıb n almışamsa, bu 8 buradan bura bir vahid ötürüb. Elə deyil. Buradan bura bir vahid ötürüb. Buradan bura bir vahid ötürübsə, o əslində 7 qalıb. Və 7-dən də l çıxmışam, nəticə olub 3. Onda l gəlir olur yenə də 4. Yəni bu formada istənilən bir ədəd qoymaq və yaxud da ki, riyazi həll yolu ilə getmək nəticəni dəyişməyəcək. Yenə də l gəlib 4 olmuş olacaqdır. Daha sonra baxaq məsələ üçün keçdik artıq toplamaya. Toplamaya aid bir neçə sual nümunələrinə baxaq. Toplamada nə edirik? Verib ki, ABC plus AC cəmi 3 bir A formasındadır. Maksimum B plus C cəmini soruşur bizdən. Baxıram ki, B plus A cəminə 1 yazıb. Bu maksimal qiymət deyirsə, o ola bilsin ki, 11-dir. Və yaxud da ki, 10-dur və sağdan, yəni 1 yadda qalıb. Onda A-nın yerinə yaza biləcəyim ədəd 2-dir. Sözsüz ki, 2-dir. A-nın yerinə 2 yazıramsa və bizdən C-nin maksimal qiymətini soruşursa, onda biz gətirib C-nin yerinə 6 yaza bilərik. 6 ilə 6-nın cəmi 12 verir, 2 yazırıq, 1 yadda. A-nın yerinə 2 yazandan sonra B-nin yerinə neçə yazmalıyam? Çünki B ilə 2-nin cəmi nə versin ki, üzərinə də 1 gələndə 1 ol yazım. Yəni 10 olsun. Onda belə çıxır ki, B 8-dir. 8 ilə 2-ni topladım 10, 1 də yadda 11. 1 yazıram, 1 yadda. 2, 1 də yadda 3. Всё. B-nin yerinə yaza biləcəyim maksimal qiymət 8, C-yə də yazacağım 6 olur ki, bu əslində maksimum plus C cəmi ikisinin birlikdə ala biləcəyi maksimum qiymətdir. Bu olur 14. Əslində B ilə C-nin cəmi başqa qiymətlər də ala bilir. Və onlar hansıdır? Onlara da baxacağıq indi. Birincisi budur. Maksimumu 14 olacaq. Cavab olur 14. Bəs minimum desəydi nə edəcəkdik? Minimum desəydi artıq biz A-nı dedik ki, hər iki halda A 2-yə bərabərdir. A-nın 2 olduğu halda C nə olmuş olur? 1 olmuş olur. C-nin yerinə çünki 1 ilə 1-in cəmi 2. Yazdım, getdi. 2 ilə B-nin cəmi bizə 1, yəni 11 vermiş olur. B-nin də yerinə gətirib yazıram 9. Onda bizdə B ilə C-nin aldığı qiymətlər nə oldu? 9 ilə 1 oldu. Bu cəm də bizə verir 10. Yəni bizdən A, B, C cəminin, B plus C cəminin minimal qiymətini soruşsaydı 10 deyəcəkdi. Maksimal qiymətini soruşduğuna görə 14 tapırıq və doğru cavab da olur 14. Sonra baxaq məsələn 35-ə. 35-ci sualda M ilə L cəmi görürəm ki, 6 yazıb. Ya bu cəm 6-dır, ya da 16-dır. Digər tərəfdən baxıram ki, M ilə L eyni cəmə gətirib 7 yazıb. Bu isə onu deməyə çalışır ki, L ilə M-in cəmi əslində 6 yox, 16-dır ki, 6 yazıb 1 yadda saxlamışam. Burada M ilə L-in cəmi 16 edib, bir də yadda qalıb 17 yazmışıq. Və bu səbəbdən onda deyirik ki, M ilə L cəmi bizə verir 16. Bu cəm 16-dırsa, bu cəm də 16-dır. Bir yadda 17.
7 yazmışıq, yenə də 1 yadda qalıb. 2 dənə k cəminin üzərinə 1 gələndə 13 edibsə, onda 2 dənə k-mız 12-dir. K-nın da 6 olduğunu almış oluruq. Bizə yazıb m üstəgələk l çıx k. M üstəgələk l cəminin 16 olduğunu tapdıq. K-nın isə 6 olduğunu təyin elədik. 16 çıx 6 fərqi isə bizə 10 vermiş olacaqdır. Doğru cavab olur 10 A variantı. Sonra baxa bilərik neçəyə? 36-ya. Yenə də baxıram ki, m cəmini yazıb 6, l və k cəmini yazıb 8, k ilə l cəmini yazıb 7. Əgər söhbət 2 dənə eyni cəmdən gedirsə və bu iki cəm bir-birindən fərqlənirsə, onda belə çıxır ki, burada bir yadda söhbəti var. Onda m ilə m-in cəmi 6 yox, nə edib? 16 edib ki, bir də yadda qalıb. Əslində k ilə l cəmi 7-dir burada. Bir də yadda qalıb olub 8. Onda 2 dənə m bizə 16 verirsə, m neçə olur? 8 olur. M-in yerinə artıq 8 yazandan sonra, m-in yerinə 8 yazandan sonra k plus l cəmi nə olur? Dedik ki, k plus l cəmi 7-dir. Biz bunu necə təyin edirik? M çıx, mənfini mötərizə xaricinə çıxarırıq. Mötərizənin içərisində k plus l qalır. M-in qiymətinə 8 demişik. K plus l-in qiymətinə 7 demişik. 8-dən də 7 çıxırıq. Cavab olur 1. Doğru cavab olur 1. A variantı. Bəs 37 tipli suallarda, 38 tipli suallarda nə edirik? Baxırıq ki, bunlar əslində mərtəbə vahidlərinə ayrılış formasında da yazıb daha rahat hesablamaq olar. Birinci onu göstərim, ikincisi başqa bir yolunda deyəcəm. K-li onluq mərtəbəyə ayıranda 10k plus l formasında, LK-da 10l plus k formasında, KK-da 11k, LL-də isə 11l formasında ayırır və nəticə bizə verir 154. 10k, k, 11k toplayanda nəticə bizə verir 22k, l-ləri toplayanda nəticə verir 22l və cavab olur 154. Buradan 22-ni çıxarandan sonra k plus l cəminin 7 olduğunu alarıq. K plus l cəmi 7-dir. Bizə də k çıx l fərqini 1 verib. Yazırıq ki, k plus l 7-dir. K çıx l 1-dir. Sistem tənlikdən alıram ki, k 4-dür. L isə nədir? 3-dür. Bizdən k-nın qiymətini soruşur. K olur 4. Bu bunun birinci yolu. Digər bir yol nədən ibarətdir? Baxıram ki, burada təkliklər mərtəbəsindən baxanda L, L, K, K. 2 dənə L, üstə gəl 2 dənə K var. Onluq mərtəbəsində baxanda yenə də 2K, üstə gələ 2L var. Bura 4 yazmışam, amma bura 15 yazmışam. Onda belə çıxır ki, 2L üstə gələ 2K cəmi əslində 14 eləyib. Bir yadda qalıb, təzədən 2K üstə gələ 2L cəmi 14 eləyib. Bir də yadda qalıb olub 15. Onda 2L üstə gələ 2K cəmi 14-dürsə, L plus K cəmi də 7-dir. Təzədən L plus K cəmini 7 aldım. K çıx L fərqini isə bizə verib 1. Yenə də buradan eyni prinsiplə K-nı 4, L-i 3 tapmış oluruq. Yəni cavab gəlir eyni yerə çıxır. Birincisi bunu mərtəbələrə ayırmaqdır. İkincisi isə çox rahat. Yəni burada yazılan ədədlər görmək idi. Əgər bu cəm məsələn olsaydı neçə? 198 olsaydı deyəcəkdik ki, K plus L cəmi nədir? 18-dir. Yəni bu formada yazmış oluruq. Davam edək. Baxaq məsələn 39-cu suala. A, B, A, B. Baxırıq ki, burada bayaq dediyim qayda ilə bu formada baxa bilərik. 3 dənə B və 3 dənə A var. Bunların cəmi nəyə bərabər olmalıdır? Baxıram ki, burada 396 yazılıb. Deməli, bu üçünün cəmi 36-dır ki, 6 yazmışam, 3 yadda qalıb. Həmin hissədə də 3 dənə A və 3 dənə B var. Bunların cəmi də 36 edib. 3 də yadda 39 yazıb. Yəni, bu formada baxa bilərik. 36. Bu üçünün cəmi bizə verir 36. Onda A plus B hər tərəfi 3-ə bölsəm, A plus B cəmi bizə 12 verər. Bu şərti ödəyən hansı ədədlər var? 3 ilə 9,
4 ilə 8, 5 ilə 7, 6 ilə 6 yaza bilmirəm, rəqəmlər təkrarlanır. Deməli, yaza biləcəyim budur. A-nın və B-nin yerinə. Deməli, həmçinin bunları dəyişə də bilərik. Həmçinin bunların yerini dəyişə də bilərik. Məsəl üçün 7, 5, 8, 4, 9, 3 formasında da yaza bilirik. Bizdən AB hasilinin minimum qiymətini soruşur. Bu halda 27-dir. Bu halda AB hasili 32-dir. Bu halda 35-dir. Həmçinin digər hallarda da təkrarlanır. Bizdən AB hasilinin minimal qiymətini soruşur. Bu da bizdə olur 27. Ola bilərdi ki, bizdən minimum A vur minimum B soruşsun. Minimum AB deyəndə, minimum AB hasili deyəndə biz AB-nin birlikdə aldığı qiymətə baxırıq. Yəni eyni anda aldığı qiymətə. Amma minimum A vur minimum B deyəndə A və B-nin ayrı-ayrılıqda ala biləcəyi minimal qiymətlərdən söhbət gedir. Və yaxud da ki, soruşa bilər minimum A vurulmuş maksimum B. Söhbət bunların ayrı-ayrılıqda ala biləcəyi minimum maksimum qiymətdən gedir. A-nın ala biləcəyi minimal qiymət nədir? 3-dür. Bəs B-nin ala biləcəyi minimal qiymət nədir? Bu zaman artıq biz A-nın 3 aldığı halda B-nin 9 alması halını götürmürük. Ayrılıqda B-yə yaza biləcəyim ən kiçik qiymətdən söhbət gedir. Təbii ki, bu da nə olur? Yenə də 3 olur. Əgər bizdən minimum A vur minimum B soruşsaydı, cavab olacaqdı 9. Minimum A vur B hasili soruşduğuna görə doğru cavab olur 27. Məsələn, baxaq 40-cı suala. 40-cı sualda nədir bəs? Yenə də eyni prinsiplə baxıram. MLK. MLK. Deməli, burada 2 dənə MLK cəmi var. KLM yazaq. Və bu cəm nəyə bərabər olmalıdır? 18-ə. 8 yazıram bir yadda, təzədən 18 olur. Bir yadda 19 olmuş olur. Deməli, bu cəm 18-dir. Onda belə çıxır ki, KLM cəmi 9-a bərabərdir. Burada yerinə yazmalar var. Mən L-in yerinə M plus 1 yazıram. M-in də yerinə K plus 1 gətirib yazacağam. Burada M-in yerinə K plus 1 yazanda plus 1 də var. Olur K plus 2. Gətirirəm. K-nın yerinə K yazıram. Baxın burada. Sonra L-in yerinə yazıram K plus 2. M-in də yerinə yazıram K plus 1. Və bu cəmi bərabərləşdirirəm 9-a. Buradan 3K 6 alınır. K bərabər olur 2-yə. K 2 qiymətini almış oldu. Bizdən M plus L cəmini soruşur. M nəyə bərabər olur K2 olanda? K2 olanda M olur 3. M 3-dürsə, L də gəlib alır 4. K2-dirsə M alır 4. M 4 aldı, L isə nə aldı? Daha doğrusu M aldı 3. L-in də qiyməti oldu 4. Bizdən də 3 ilə 4-ün cəmini soruşur. Cəm bərabər olur 7-yə. Doğru cavab olur 7. D variantı. Daha sonra həmçinin 41 də eyni formadadır. 42-yə baxaq məsələn, 42-ci suala. 42-ci sualda 2L plus K cəmi, buradan baxıram ki, bu boyda ifadələrin cəmi 0 ola bilməz. 0 olması üçün gərək L də 0 olsun, K da 0 olsun. Bu da mümkün deyil. Ona belə çıxır ki, 2L plus K cəmi nəyə bərabər olmalıdır? 10-a bərabər olmalıdır. Və 1 yadda qalır. Buradan da 2K plus L cəmi 11-dir ki, 1 də yadda qalıb 12 olur. Deməli, yazacağım 2K plus L cəmi bərabərdir nəyə? 11-ə. Buradan tərəf-tərəfə toplasam 3K plus 3L alaram. Yəni 3K plus L bərabər olur 21-ə. K plus L cəmini isə alarıq 7. K plus L cəmi 7-dirsə, gətirib burada nəzərə alsam, L-in 3-ə bərabər olduğunu alaram. K-nın da 4-ə bərabər olmuş olduğunu alaram. Bizdən 3 qaçıq 2L soruşur. Yəni 3 vur 4, çıxaq 2 vur 3. 12 çıx 6 bərabər olur 6-ya. Doğru cavab da olur 6. Y variantı. Həmçinin 43-də də baxa bilərik nəyə? Yazıb ki, L plus K plus 5 cəmi 7-dir. Bu cəm təbii ki, K plus L cəmi burada ya 2-yə bərabərdir, ya da 12-yə. K plus L cəmi 2 olmaz. Çünki 2 olsa bu ifadə 10 neçəyəsə gəlib çıxa bilmir. Ona belə çıxır ki, K plus L cəmi nədir? K plus L cəmi 12-dir. K plus L cəmi 12-dirsə, üzərinə 5 gəldim 17. 7 yazıram, 1 yadda qalır.
K plus L plus 6 cəmi 12 plus 6 18 etməlidir. Bir də yadda qalır, olur 19. 9 yazıram, yenə bir yaddadır. 4 plus K plus L yenə 12-dir. Üstünə 4 gələndə olur 16. Bir də yadda qalır, olur 17. Deməli, M-in yerinə yazılır 9, N-in də yerinə yazılır 7. 9 ilə də 7-nin cəmi bizə verir cavabı 16. Doğru cavab olur 16. C variantı. Sonra baxa bilərik, məsələn, 44-cü suala. Yenə də maksimum KLM cəmini soruşur bizdən. L-in üzərinə 8 gəlib, cavabı 1 alıb. L neçə olmalı? Təbii ki, 3 olmalıdır ki, 3-ün üzərinə 8 gəlirəm, 11, 1 yazıram, 1 yadda. K ilə K-nın cəmi bizə verib, elə burada gətirib 3 yazıram. K ilə K-nın cəmi 1 verib. Bu cəm deməli 0-la bitib ki, üzəridə nədir? 1 yadda qalıb, baxın, buradan 1 yadda qalıbdır. Deməli, K ya 0 olacaq, ya da 5 olacaq. Bizdən ona görə maksimum KLM soruşur ki, K-nın 0 qiymətini də nəzərə almalıyıq. 5 qiymətini də nəzərə almalıyıq. Gəlin K-nı birinci 0 götürək. K-ya 0 götürsəm, 0 ilə 0-ın cəmi 0, 1 də yadda 1 yazdım. 2 ilə də 3-ün cəmi bizə nə verəcək? 5. Onda birinci KLM cəmi nə olur? K-ya 0 dedik, elə 3 dedik. M-ə isə nə tapdıq? 5 tapdıq. Bu cəm bərabər oldu 8-ə. Bu KLM cəminin minimal qiymətidir. İndi bu səfər K-nı 0 yox, 5 qəbul edəcəm. K-nı 5 qəbul edəndə, K-ya 5 yazandan sonra 5 ilə 5-in cəmi 10, 1 yadda 11. 1 yazıram, təzədən 1 yadda. 2 ilə elə 3 tapmışdıq. 3-ün cəmi 5'dir. Bir də yadda olur, qalır 6. Onda K-nın yerinə 5 yazdıq. Elə 3 tapmışdıq. M-ə də tapdıq 6. Bu üçünü də bizə cəmi verir 14. Maksimal KLM cəmi bərabər olur 14-ə. Bu formada. Sonra baxa bilərik, məsələn, baxa bilərik 47-ciyə. 47-ci sualda baxırıq ki, Y ilə S-in cəmini 3 verib. Bu ya normal 3-dür, ya da 13-dür. Amma 13 olmur. Niyə 13 olmur? Çünki M ilə M-in cəmi bizə baxın 0 yazıb bura. Əgər bu tərəfdən bir yadda qalmış olsaydı, M ilə M-in cəmi sözsüz ki, cüt olmalıdır. İstənilən 2 ədədi toplayanda cəm həmişə cüt edir. Tək ədədləri də toplasaq, cüt ədədləri də toplasaq, cəm cüt edir. Yəni buradan yadda qalan yoxdur ki, bu cəm 0 edib. M ya 0-dır, ya 5-dir. 0 ola bilmir, çünki ədəd 0-dan başlaya bilməz. Ona görə də M-in yerinə nə yazmalıdır? 5 yazılmalıdır. M-in yerinə yazırıq 5. M-in yerinə 5 yazandan sonra, M-in yerinə 5 yazandan sonra 5 ilə 5-in cəmi 10, 0 yazdım, 1 yadda. Y-in üzərinə S gəlib, S alıb. Y-in üzərinə S gəlib, S almışam, bir də yadda qalıbsa, belə deyirik, Y üstə gələk S, üstə gələk 1 bərabərdir S-ə. Amma buradan bir şey də unutmayaq ki, bunun cəmi, yəni Y ilə S-in cəmi S veribsə və Y 0-dan, onda Y-in yerinə nə yaza bilərəm mən bura? Bir də yadda qalıb, S gəlib düşüb bura. 0 ola bilmir, çünki 0 olsaydı bir də yadda məsələsi var axı. Bu deməli 0 ilə bitən bir rəqəm olmalıdır, bir də toplayanda. Bu olur 9. Y olur 9. Niyə 9 olur? Çünki 9 ilə məsəl üçün 3-ü toplayıram, 12. Bir də yadda 13. S gəlir düşür təzədən aşağı. Ona görə Y-in yerinə yaza biləcəyim ədəd olur 9. Bu da S plus 10 deyək də. Çünki bir də yadda qalır. Məsəl üçün 12 alınır. 2 yazıram. Məsəl üçün bir də yadda qalır bu formada. İndi dedik ki, burada M oldu 5. M-in üzərinə S gəlib 7 alır. Axı buradan da bir dənə yadda var. 5-in üzərinə S gəlir. Bir də yadda qalır. 7 olursa S olur neçə? S olur 1. S-in yerinə avtomatik 1 yazandan sonra 1-in üzərinə Y gələndə 3 edirsə, Y də olur 2. Bizdən də elə Y-nin qiymətini soruşur. Y də bərabər olur 2-yə. Doğru cavab olur 2, B variantı. 48-də. 48-də nə edir? Baxıram ki, X, Y, Z plus A cəmini soruşur. Gəlin burada X-in cəmini yazaq. X nədir? A, B, C, D çıxaq A, B, C-dir.
Sonra üstünə gəlirəm Y-i. Y-ə də yazıblar ABC çıx AB. Sonra üstünə Z yazıblar. Z nədir? Z-in ifadəsi AB çıx A-dır. Bir də üzərinə A gəliblər. Bu ifadələri toplasam ABC ilə ABC gedir, AB ilə AB gedir, A ilə də A gedir. Və nəticə qalmış olur A, B, C, D. Doğru cavab olur A, B, C, D, Y variantı. Sonra baxa bilərik nəyə? Buradan görürük ki, 51-ci sualda Kopiolus L cəmi 9-dur. Kopiolus L cəmi 9-dur. Və buradan nə görürük? Bəs demişdik, KL-dən LK tərsini çıxanda hasil 3-ün K çıx 9-un daha doğrusu K çıx L misli olur. 9 vur K çıx L. 9 vur K çıx L 27-dirsə, K çıx L fərqi bizə nə verir? 3 verir. Yazıram K çıx L fərqi bərabərdir 3. Onda buradan alınır ki, K bərabər tərəf-tərəfə toplasam 6, L də bərabər olur 3-ə. Heç nə, 2-ni vurmaq lazımdır K-ya, yəni 6-ya. Üzərinə də L gəlməliyəm, yəni 3-ü gəlməliyəm. Cavab olur 15. Doğru cavab olur 15. B variantı. Daha sonra nəyə baxa bilərik? Daha sonra baxaq, məsələn, burada 54-cü suala. 54-cü sualda görürük ki, L, M, N cəmini toplayıb və nəticəyə gəlib N yazıb. Bu üçünü toplayır və nəticəyə gəlib bunlardan birini yazırsa, o yerdə qalan 2 dənə ədədin cəmi bizə verməlidir 10. Belə çıxır ki, L və M cəmi bizə nə verir? 10 verir. N yazıram, burada bir yadda qalır, bunu unutmayaq. M ilə L-in cəmi, burada baxıram, K, L, M cəmi gətirib M yazıb. 10 neçəsə olub da, onda belə çıxır ki, əslində K ilə L cəmi 10 etməlidir. Amma bir məqamı da unutmayaq, bizim bir də yaddamız var idi axı. Onda bu cəm normalda, yəni onun üzərinə M gəlsəm M yazmalıyam da. Bir də yadda var idi axı. Belə çıxır ki, bu cəm Kopiolus L cəmi əslində nədir? 9-dur. Kopiolus L cəmi əslində 9-dur. Bizdən də L Kopiolus ML cəmini soruşur. K ilə L-in cəmi nə oldu? K ilə L-in cəmi oldu 9. Gətirib yazırıq bura 9. Burada isə L ilə M-in cəmidir. L ilə M-in cəmi də nə idi? 10 idi. Gətirib də bu cəmin yerinə 10 yazıram və cavab olur 109. Doğru cavab olur C variantı. Daha sonra 56. 56-da da KM-dən MK çıxıb. Bu nə deməkdir? K çıx M fərqi nə verir bizə? 9-un hansı mislidir 27? 3 misli. K çıx M fərqi bizə verir 3. Digər tərəfdən KLM cəmi bizə nə verir? Baxıram KLM, bu tərəfdə KLM-dir. Nə verməlidir bu? 12 verir ki, 2 yazıram 1 yadda. Bu da 12 verir. 1 yadda 13. Onda yazıram K, L, M cəmi 12-dir. K çıx M fərqi 3-dür. Bu iki ifadəni tərəf-tərəfə toplasam, M-lər gedir. 2K plus L bərabər olur 15-ə. Elə bizdən də 2K plus L cəmini soruşurdu. Bu cəm bərabər olur 15-ə. Daha sonra baxa bilərik 58-ci sualda. Minimum L və maksimum K. Bu əslində bayaq dediyimə aiddir bir növ. Bir-birindən asılı olmayan halda bunların maksimum və minimum qiymətindən söhbət gedir. Bilirik ki, KK-nın üzərinə K gəlib və KL olubsa, bu K-nın ala biləcəyi maksimum qiymət 4-dür. Çünki mən artıq K-ya gətirib 5 yazsam, 55 üstə gələk 5 bizə 60 verir. K burada 5, burada 6 ola bilməz axı. Yəni, buradan yadda gəlmir. Bu o deməkdir. Onu mən K-nın yerinə minimal nə yazmalıyam? K-nın yerinə və L-in yerinə minimal olaraq nə yaza bilərəm? K-nın yerinə 1 yazanda L gəlib olur 2. K-nın yerinə 2 əlif yazanda avtomatik bilinir ki, L mücüt ədəd olmalıdır. K-nın yerinə 2 yazanda L olmalıdır 4. Artıq K-nın yerinə 3 yazanda L olmalıdır 6. K-nın yerinə 4 yazanda L olmalıdır 8. Deməli, bizim ala biləcəyimiz K-nın qiymətləri 1-dən 4-ə qədərdir. L isə 2, 4, 6, 8-dir. Minimum L soruşur. L-in ala biləcəyi minimal qiymət nədir? 2. Bəs K-nın aldığı maksimal qiymət nədir?
4. 2 ilə 4-ün cəmini soruşur bizdən. Bu cəm də bərabər olur 6-ya. Doğru cavab olur 6. D variantı. Daha sonra ABC cəmi 60-cı sualda. ABC cəmini verib 11. Baxıram CAB ilə ABC-dir. 11 olmalıdır. 1 yazıram, 1 yadda. Təzədən baxıram. ABC cəmi 11-dir. 1 də yadda 12. 2 yazıram, 1 yadda. ABC cəmi 11-dir. 1 də yadda qalır, olur 12. 1221 olmuş olur. Daha sonra baxa bilərik nəyə? Baxa bilərik minimum XY 66-cı sualda. Yenə bu da əslində eynidir. X plus Y cəmi 11 edir. Baxıram ki, burada X plus Y cəmi buradan da görünür. 1 yadda qalıb 12 olubsa X plus Y cəmi 11-dir. X plus Y cəmi 11-dirsə yerinə yaza bilərəm 2 ilə 9, 3 ilə 8, 4 ilə 7, 5 ilə 6 və həmçinin bunların 6 ilə 5, 7 ilə 4 bu formada. Minimum XY hasilini soruşur. Burada hasil 18-dir. Burada 24-dür. Burada 28-dir. Burada 30-dur. Deməli, minimal hasildən söhbət gedirsə, minimal hasil olur 18. Baxırıq 67-ci suala. 67-ci sualda da yenə hər bir hərf fərqli rəqəmlərlə şifrələnmiş olmalıdır. Baxıram ki, 2 dənə 3 rəqəmli ədədini toplayır və nəticəsini 4 rəqəmli ədəd alır. Bu 3 rəqəmli ədədlər maksimal ədədlər olsa belə 4 rəqəmli ədəd 2000, yəni 1000-i aşa bilmir. 2000-ə çata bilmir. Ona görə də D-nin yerinə yaza biləcəyim ədəd olur 1. I ilə R-i toplayıb 1 almışam. Bu hər halda 1 deyil 11-dir. Çünki 1 olması üçün gərək biri 1, biri 0 olsun. Bu halda mümkün deyil. Çünki onların da fərqi 5 olmalıdır da. Ona görə yazırıq ki, I plus R cəmi 11-dir. I çıx R fərqi isə nəyə bərabərdir? 5-ə bərabərdir. Buradan I-ni almış oluruq. I-ni almış oluruq 8. R-i də alarıq 3. I-nin yerinə 8. R-in yerinə 3 yazandan sonra artıq K-nı tapa bilərik. Bir də burada rəqəmləri qeyd edək. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Hansıları istifadə etmişik? 1, 3, 8. 1, 3, 8 gedibdir. K-nın yerinə nə yazmalıyam? 3-ün üstünə 8 gəlmişəm 11. 1 yazmışam 1 yadda. 8-in üzərinə K gəlirəm. 1 də yadda 3 eləyib. Yəni 13 eləyib. Onda K olmalıdır 4. Deməli biz 4-ü də istifadə elədik. B-nin yerinə artıq mən 0 yaza bilmirəm. Bu sözsüzdür. Yəni B-nin yerinə 0 atmayaq, düzdür. Prosto B-nin yerinə 0 yaza bilmirəm. Çünki 0 ilə ədəd başlamaz. Daha sonra baxıram ki, B-nin yerinə 2 yazsam, 2 plus 8, 10, 1 də yadda qalıb axı burada 11. Gəlib D ilə Ö toqquşacaq. B-nin yerinə 2 də yaza bilmirəm. Daha sonra əlimdə qalan ədəd 5 var. 5 üstə gələk 8. Eləyəcək 13, 1 də yadda 14. Ö-yə gəlib 4 düşəcək. Axı K-da 4-dür. Belə bir şey ola bilməz. Ona görə 5 də yaza bilmirəm. Gəlib 6-nı yoxlayıram. 6 yazsam 6 plus 8 eləyəcək 14, 1 yadda 15. Hə, ola bilər. Onda belə çıxır ki, B-nin ala biləcəyi minimal qiymət nədir? 6-dır. B-yin yerinə yaza biləcəyim minimal qiymət 6 olmuş olur. Ona görə də doğru cavab olur 6. Daha sonra bu qədər. Hamısı eyni tipdə, eyni suallardır. Bundan sonrası, yəni burada da 68-ci suala məsəl üçün baxa bilərik. 68-də hamısı CAB cəmidir. CAB cəminin nəticəsi məsəl üçün arxasına 1 yazıbsa, tutaq ki 2 də yadda qalıb da, nə olmalıdır? 1 yazıbsa ya 11-dir, ya 21-dir, ya da 31-dir. Təbii ki 3-ünün cəmi çox 31 etməz. 21 edə bilər maksimum. Çünki 3 dənə rəqəmdən söhbət gedir. Tutaq ki 21 etdi. 1 yazdım 2 yadda. Təzədən 21. 2 də yadda 23. 3 yazıram 2 yadda olur. ABC cəmi 21. 2 də yadda 23 olmuş olur. Deməli 23, 31 bu şərti ödəyir.